Vaxtınız xeyir olsun dostlar. Sövsən maşın bazarından salamlayıram. Bir dənə də qəşəng vəziyyətdə 4 faramız var. İli 98-dir, 2.4 benzin avtomat karovkadır. Qəşəng vəziyyətdə sağlam 4 gözlü. Qardaşım göstərək. Hə. 98 2.4 benzin avtomat karovka. Demək, maşınımızın motorunda, karovkasında, mostunda, rulavoyunda, kondisionerində problem yoxdur. Hələ. Qardaşım gəl. Ürəyiniz istədiyiniz servisi yoxlatdıra bilirsiniz. Kompetidir, kondisionerdə işlək vəziyyətdədir. Not altında nöqtə pası belə yoxdur. Təkərləri təzədir. Motor nömrəsi, kuza nömrəsi, texniki baxışı, sığortası, hər bir şey geri yerində qaydasında, kuzası da vırıqsız, udarsız. Sağlam dörd gözdür. Belə deyək, kuza zavod. İstəyənlər gəlib maraqlanacaqlar, görəcəklər ki, sözün əsl mənasında maşın təmizdir. Android monitorda işlək vəziyyətdə, təbii ki də elektron korobka, lazer açardır. Güzgü qatlanması, avtopilot, hər bir şey işləyir. Peci də kondisioneri öz yerində. Qardaşlar, 98 2.4 benzin avtomat korobka. Nəqd qiymət 10.500 manatdır. Kredit ilkin ödəniş isə 4500 manatdır. Bax, bura Hövsan maşın bazarıdır. Hər birinizin yolunu gözləyirik. Qardaşlar, var olun, sağ olun.